Respublikanın şimal-qərb bölgəsində müşahidə olunan qeyri-sabit hava şəraiti dünən axşam saatlarından daha da kəskinləşib. Yazın orta çağlarında təbiət Şəki və Qax rayonlarının bəzi ucqar kəndlərində qar sürpriz edib. Ötən gün axşam saatlarından başlayaraq Şəkidə hava qeyri-sabitləşib, yağış yağmağa başlayıb. Gecə saatlarından isə yağış tədricən sulu qar və qara çevrilib. Şəkinin baş göynüyü, baş layısqı, Şin və Kiş kəndlərinə qar yağıb. Bu kəndlərdə qarın qalınlığı 4-6 cm olub. Bölgənin ucqar dağ kəndlərində havanın hərarəti düşüb. Hələlik yağıntılar ciddi problemlər yaratmayıb. Aprelin 16-sından 19-una da hava şəraitinin fasilələrlə yağıntılı çəkəcəyi, yağmurlu olacağı, yağış yağacağı, bəzən intensiv olacağı, leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. Qax rayonunda da axşam saatlarından başlayan intensiv yağış sulu qar və sonra qara çevrilib. Qar əsasən rayonun İlisu, Sarıbaş və Qaşqaçay kəndlərinə düşüb. Qarın qalınlığı 5-6 cm-ə çatıb. Yağan qar kəndlərdə ciddi problemlərə səbəb olmasa da, yenicə çiçək açmış ağaclara ziyan vurub. Temperaturun sıfırdan aşağı düşəcəyi təqdirdə çiçək açmış ağacların don vurması qaçılmazdır. Bu da məhsuldarlığın aşağı düşməsinə gətirib çıxara bilər. Bu qarın qabağınca güclü dolu yağdı bir neçə gün əvvəl. Bütün yarpaqları açan çiçəkləri, gilas ağaclarının, armud ağaclarının çiçəklərini məhv elədi. İndiki bu qar isə alma ağaclarının çiçəklərini, çiçəkləməkdə olan ağacların çiçəklərini məhv elədi. Bu təbiət şıltaqlıqları ilisi üçün o qədər gözlənilmən iş deyil. Qeyd edək ki, yağan qar səhər saatlarından kəsilib. Hazırda qarın yağması müşahidə olunmur. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosunun yaydığı məlumata görə, ölkə ərazisində qeyri-sabit hava şəraiti aprelin 19-una dək davam edəcək.